Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Yenə bazar qiymətindən 5000, 6000 aşağı avtomobil çıxarmışıq satışa. 2013-cü il Kia Sorento təqdim edirəm sizə. 2 motor dizel, polnu full. Avtomobilin ilk xırda nüansını göstərim. Baxın, lükün ön hissəsinin şüşəsi bir dənə sınıb. Onun da xərci yəni 100 manat kəsməkdir, həmin şüşəni 100 manatda quraşdırmaq. Lük işlək vəziyyətdədir. Ətraflı məlumat verirəm sizə. 200 manat xərci var. Ətraflı avtomobili sizə göstərirəm. Avtomobilimizin təkərləri əla vəziyyətdə. Tonlu full model 2013-cü il dizel. Deməli, sidenlərin soyudulması, isidilməsi, hər bir şeyi ən full versiyadır. Avtomatik kontrol ətraflı göstərirəm. Rulun avtomatik idarə olunması, multirol. Baxın bir dənə. Avtomobilimizin salonu çox səliqəli vəziyyətdə. Heç harda bax bu qiymətə, təqdim elədiyim qiymətə Kia Sorento yoxdur. Qiyməti sonda deyəcəm, qardaşlar. Ətraflı göstərim bir dənə sizə. Baxın. Baxın, 7 nəfərlik. Sonradan quraşdırılma deyil, zavod 7 nəfərlik 2013-cü il Kia Sorento. 2009-un qiymətinə təqdim edirik avtomobilimizi. Avtomobilimizin udardan söhbət belə gedə bilməz. Mühərrik, sürətlər qutusu əla vəziyyətdə. Deməli, avtomobilimizin son qiyməti 26 min manat, bir də ofis haqqı. Kredit ilkin ödəniş 12 min manat. Bir dənə probeqimizə də baxaq. 188 min kilometr orijinal probeqin üstündə. Bir dənə avtomobilimizin gözəlliyinə baxın. 26 min manata, heç harda 30-32 min manata paylaşırlar da. Yəni bu maşınların bazar qiyməti 30-32 min manatdır. 26 min manat son qiymət, bir də ofis haqqı. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Keçid alıb səhifədən gəlib avtomobili baxıb yerində əldə eləyə bilərsiniz. Ünvan: Əcəmi 14 və 19 sayılı məktəblərin yaxınlığı.